Müəllim, təbii ki, digər idman növləri, yəni boksdur, cücüsüdür, sambodur. Yəni tam olaraq gələn bilir ki, nə ilə məşğul olacaq. MMA-da isə bir qədər fərqlidir bu. Yəni qarışıq idman növü sayılır. Yəni bura gələnlər necə başlayırlar məşqə? İsimə hərəkətlərin qoyuram qırağı. Qayət müəllimdən bir yerdə bir-iki hərəkət göstərərdiniz, yəni əsasən MMA-da. Stoikada döyüşürsə, güləşçidirsə mənim rəqibim. Mən uşaq bundan başlamalıyam, stoika işləməliyəm. Məsələn, başlayıram, girəndə uşaq qarşılamalıyam, bunu qoymuram, aşağıdan girəm. Məsələn, diz vura bilərəm buna. Bundan yuxarıda döyüşürəm, ancaq mənim üstünlüyüm stoika döyüşməkdir. Çünki o güləşdir, mən belə deyək də, mənə stoika rahatdır, ayaq üstü döyüşmək rahatdır. Mən bundan belə deyək və qaçıb döyüşməliyəm, vurmalıyam, çıxmalıyam. Məsələn, başlayırıq, girir, ayaq vururam buna, çəkirəm, diz vura bilərəm. Ancaq ayaq üstü. Yəni, bunlar bir növ rəqibi nəzarətdə saxlamaq üçün. Nəzarətdə saxlayıram da, o da məsələn, o güləşçi də bir dəfə, iki dəfə papitka eləyir də, məsələn, güləşə, nəsə deyim, girmək istəyir, girə bilmirsə, o cür avtomatik onun psixologiyada o rəqib belə deyir də, sınır. Əgər, məsələn, bu ayaq üstə döyüşəndirsə, o cür mən burada güləş verməliyəm, aparmalıyam, salmalıyam, onu partirdə işləməliyəm. Mənim o cür burada, belə deyək də, bu stoikada işləyəndirsə, mən bunu alladıb girməliyəm, çəkə bilərəm, 30-dura bilərəm. Yerə ucu salınırsa, yerdə məsələn boğucu fəndlərdir, qırıcı fəndlərdir onlar eləyir. Yəni, burada yəni, ayaq üstə, yerdə həmçinin... Yerdə partirdə də var. Yəni, hamısı işlənir bircə-bircə ayrı-ayrılıqdakı, yəni situasiya bilinmir döyüş vaxtı. Bəli, döyüş vaxtı yəni, hər tərəfli olmalıdır, belə deyək, döyüşçü. Yəni, bir məsələn, texnikası oldu, yəni onun fiziki hazırlığı da olmalıdır. Məsələn, stoika onun boksu da olmalıdır, güləşdə, partirdə, yəni fəndləri, bütün fəndləri bilməlidir. Hansı hərəkətləri göstərmək olar? Bir-iki. Məsələn, girir, güləşdə girir, girir ayağıma. Yəni, qarşılayıram, çəkdim, keçdim arxasına. Burada mənim vəziyyətim, mən bunu döyməliyəm. Saxlamalıyam, qalxmaq istəyir. Məsələn, durur, yenə çəkdim, yəni 30-dur.